Sinoptiklər ölkə ərazisində küləkli hava ilə bağlı sarı xəbərdarlıq edib. Avqustun 7-sindən 8-i axşama dək Bakıda və Abşeron yarımadasında şimal-qərb küləyi sarı xəbərdarlığı uyğun olaraq arabir güclənərək 20,7 metr saniyə olacaq. Bildirilib ki, avqustun 7 və 8-ində isə bölgələrdə fasilələrlə şərq küləyi sarı xəbərdarlığı uyğun olaraq Bərdə, Tərtər, Mingəçevir, Naftalan, Axstafa, Gəncə, Goranboy, Daşkəsən, Göygöl, İmişli, Beyləqan, Sabirabad, Şirvan, Salyan, Saatlı, Biləsuvar, Füzuli, Cəbrayıl, Cəllabad, Yardımlı, Lerik, Şahbuz, Ordubad, Culfa, Qobustan, Şabran, Xızı, Xaçmaz, Siyəzən, Neftçala, Arabir 13,9-20,7 metr saniyə olacaq.